Dikilir semaya gözler her akşam, göydən üstümüzə ulduzlar yağır. Mələklər yandırıb milyonlarla şam, çəkir səmalara salaraq çığır. Uçur başımızda sevgi mələyi, dört bir yanımıza salıb izləri, alıb ağuşuna üzərimizdən. Önləmək istəyir yaman gözləri. Başımız üstündə bəxt ulduzumuz, parlayıb sevgi ilə baxır göz gözə, bir zaman utanıb gizlənən ay da, sevgi ilə öpücük göndərir bizə. Sayrışan ulduzlar verib əl ələ, oynayıb sevinclə yallı gedirlər. Sevgi mələkləri səcdə eyləyib, bizim üçün Tanrıya dua edirlər. Toxuyub əynimə bəyaz gəlinlik, bulutlar başıma salır ağ ürpək, tutub qollarımdan indirir yerə, ata ocağından çıxan gəlin tək. 25 illik o saf eşqimizdən ulduzlar başıma sələnc bağlayır, bizi qovuşduran mələklər gülür, şeytanlar onlara bax bağlayır. Hər kəsə beləcə göstərdi dünya xeyrin şərdən öncə doğulduğunu. Sevgimiz dünyaya sübut elədi əsl məhəbbətin var olduğunu.